Türkiye'nin Sivas vilayetinde kan donduran hadise baş verip, Galanyus CNN Türkiye istinaden haber verir ki, bir kadının kucağındaki körpəni küçənin ortasında yere koyarak getmesi nəticəsində uşaq soyuqdan donaraq ölüb. Hadise təhlükəsizlik kameraları tərəfindən qeydə alınıb. Orta yaşlı kadının səkinin qırağı ilə gələrək kucağındaki körpəni yere koyarak əraziden uzaqlaşmasını görmək olur. Uşağı yere koyup geri qayıdan kadın uşağı büktüyü adyalı da özüyle götürerek onu ölümə tərk edir. Uzun müddət soyuq havada köməksiz qalan körpə donaraq ölüb. Hadisə ilə bağlı polis hərəkətə keçib. Şübhəli şəxsin axtarışlarına başlanılıb. Araşdırmalar nəticəsində körpəni ölümə tərk edən 36 yaşlı qadın polis tərəfindən saxlanılıb. Körpəni tək başına axşam saatlarında dünyaya gətirən qadın həmin gün səhərə yaxın yeni doğulan körpəni küçənin ortasında ataraq ərazidən uzaqlaşıb. Qadın ifadə verərkən həyat yoldaşı ilə boşanma ərəfəsində olduğunu və anasının təkidi ilə bu addımı atdığını bildirib. Neden böyle terk ettiniz? Onları sokta ve neden sokağa bıraktın? Vicdan azabı duyuyor musunuz? Dondurucu soğuktu, hiç vicdan azabı duymuyor musun?